Duz Dağı həsr olunmuş 3-cü Beynəlxalq Konqresin Duz Dağ mədənində yeni qurulmuş zalda keçirilməsini yüksək qiymətləndiririk. Ona görə ki, Naxçıvan Duz Dağı tarixən, qədim tarixə malik olsa da, indi ən yüksək səviyyədə qurulmuş və bu cür tədbirlərin keçirilməsi üçün hər cür şərait yaradılmışdır. İlk növbədə belə bir konqresin keçirilməsinə təşəbbüs edən Naxçıvan Dövlət Universitetinin direktoru hörmətli Elbrus İsayevə və bu mədəni beynəlxalq konqres keçirilməsi üçün ən yüksək səviyyədə şərait yaradan Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurasının sədri Qəzənfər Abdullayevə dərin minnətdarlığımızı bildirdik. Çünki əvvəllər də biz Duz Dağının bu tünelinə girmiş, fizioterapiya xəstələrin burada müalicə olunmasını müşahidə etmişdik. İndi isə xəstələr üçün ən yüksək səviyyədə şərait yaradılmış, kitabxana qurulmuş, müəyyən tədbirlərin keçirilməsi üçün bu müsahibə verdiyimiz zal qurulmuş, yenidən qurma işləri ümumiyyətlə aparılmış və bu iş arzu olaraq davam etdirilir. Duza həsr olunmuş beynəlxalq konqres vaxtı ilə də keçirilmişdir. Lakin bugünkü konqresdə Polşadan və Türkiyə Cümhuriyyətindən və başqa ölkələrdən qonaqların iştirakı bu konqresin əhəmiyyətini bir qədər də artırılır. Bayaq plener iclasda dediyim kimi Homer tərəfindən adlandırılan ilahi varlıq olan duz insan həyatında mühüm rol oynuyor. Elm adamlarının borcu duzun tarixi, yaranması, geologiyada, coğrafi ərazidə tutduğu mövqe geniş şəkildə öyrənilməlidir. Həm Naxçıvan Dövlət Universitetinin əməkdaşları, həm də Akademiya Naxçıvan bölməsinin bu sahədə üzrə əməkdaşları bu istiqamətdə tədqiqatlarını davam etdirib, Naxçıvanımızın varlığında mühüm rol oynayan duzu haqqında samballı tədqiqat əsərləri ilə geniş oxucu kütləsini tanıtmalıdırlar.